Sabıxı bəy, mən bir şey deyə bilərəm ki, Türkiyə ilə Yunanistan arasında elə bir qanlı müharibə olmamalıdır. Ələxsus da yaxın bir zamanda. Amma çox təəssüf ki, mənim gördüyüm bəzi şeylər vardır ki, Türkiyə ilə Ərəb dövlətləri arasında, hətta Ərəblərin öz aralarında və həmçinin Türkiyə daxil olmaqla böyük bir savaşın ortaya çıxacağını mən güman edirəm. Çünki mən bunu görürəm və bu qaçınılmazdır. Yəni, Ərəb dünyası ilə Türk dünyasının qarşı durmasını tarix bizə göstərəcəkdir. Təbii ki, bu yaxın zamanda deyil, amma bu hadisələri mən görürəm. Qaldı ki, Yunanistanla Türkiyə münasibətinə yaxın zamanda elə bir qanlı müharibə, qanlı qarşı durma olmamalıdır. Amma Türkiyə ilə Yunanistanın uzun müddətli gərginliyi, uzun müddətli düşmənçiliyi qaçınılmazdır. Qaçınılmazdır. Xırda hərbi qarşı durmalar ola bilər, amma konkret olaraq yaxın zamanda Türkiyə ilə Yunanistan arasında qanlı müharibə olmayacaqdır. Çox təəssüf ki, gördüklərim bəzən məntiqə tabi olmur, amma Ərəb dünyası ilə Türk və Ərəb dünyasında öz içlərində savaş olacağını mən görürəm. Mənim özüm də öz gördüklərim bəzən mənə qəribə gəlir, çünki tarix boyu elə bir son bu əsrlərdə deyim, Səudiyyə Ərəbistanıdır, Ərəb əmirlikləridir, bunlar müharibə görməmiş və yaxud da az müharibə görmüş, az savaş görmüş dövlətlərdir. Amma çox təəssüf ki, Səudiyyə Ərəbistanıdır, Ərəb əmirlikləridir, Türkiyədir, gələcəkdə bunların bir-birinə qarışacağını görürəm mən. Allah bizim Türkiyəmizi, bütün Türk xalqlarını, Allah bizim millətimizi qorusun. Necə deyərlər? Nə mutluyum Türk deyənə, Türküm deyənə.